Məyər İmam Hüseyn əleyhissalamı qətlə yetirənlər, Allah bütün zalimlara, dövrün ta qiyamətə qədər zalimlara lənət eləsin. Məyər aralarında iman əhli yox idi mi? Məyər namaz qılıb alınları pinə bağlayanlar yox idi mi? Hətta bəziləri biz Hüseyn ibn Əlinin qanını tökməklə Allah yanında məqam sahibi olacaq deyən insanlar düşüncədə, təfəkkürdə olan insanlar var idi. Məyər o Suriya düzülənlər İmam Hüseyn əleyhissalamın bir zaman Peyğəmbərin qucağında olduğunu, o məscidə gələrkən, daxil olarkən onun ayağına qalxdığını görməmişdilərmi? Görmüşdülər. Məyər İmam Əli ibn Əbi Talib əleyhissalamın qatili İbn-i Mülcəmmi Muradi, lənətullahi əleyh, məyər namaz əhli deyildimi? Quran oxuyanda insanlar onun səsinin məlahətinə, gözəlliyinə sıraya düzülərdilər, dayanardılar.